Hər vaxtınız xeyir əziz xanımlar. Görün sizə yeni gələn kolleksiyamızdan nələr təqdim edirəm. Materiala baxın, gözəlliyinə baxın. Çox qəşəngdir xanımlar. Baxın, Chanel versiyaya baxın. Görün necə gözəl kaşmirdən belə bir jaket. İnanın ki, qızlar da özümüz də çox ayılmayılı olmuşuq bunun gözəlliyinə. Qutuları açmışıq. Qutudan aşağıda çəkmirik. Bax, belə çəkib göstəririk sizə. Növbəti dəfə qutulardan göstərərik. Baxın, əzizlərim, iki rəngi var. Hələlik bir-bir bura qoyulub. Qara rəngi də var. Materialın gözəlliyinə baxın. 46-48, hətta deməzdim, hələ qeydirməmişik. Yeni gəlib, bəlkə də 50 ölçüyə də gedir. Bax, belə bir gözəl jaketlərimiz gəldi, xanımlar. Çox qəşəngdirlər. Əldə etməyə tələsin, gözəlliyinə diqqətlə baxın, qollarının kənarı, kaşmir, əsl gözəl jaketlərdir. Dünən sizə söz vermişdim, çox yazmışdınız ki, Rühəngiz xanım, jaketlər göstərim, bax, jaketlər göstərirəm sizə. Baxın, bu da çox gözəl bir jaketdir, bu zamoklandı, görün necə gözəldir, ay, böyük ölçü xanımlar, çox qəşən jaketlərimiz gəldi, biri-birindən fərqli, biri-birindən gözəl, baxın, bunlara dvoykalarımız gəldi. Altdan belə qolsuzdur, üstdən də bax belə jaketlərlə, çoxdur məhsullarımız xanımlar, bu isə bütün jaket, jiletdir, gəlin Allah qoysa əldə etməyə tələsin. İndi isə sizə pencəyi kolleksiyamızı təqdim edirəm, yeni pencəyi kolleksiyamızı dəri pencəylər sevən xanımlarımız. Baxın, belə bir gözəl dəri pencəylərimiz gəldi, tünd qəhvəyi rəngdə, kariçinov rəngdə, yəni demək istəyirəm, bir də qara rəngdə. Bax, əsil, salizmi, stilini, bax belə bir pencəklərimiz gəldi, təmiz dəridən olan pencəklərimiz. Bax, belə bir koja pencəklərimiz də gəlib, əldə etməyə tələsin, əzizlərim.